Hər vaxtınız xeyir olsun əziz dinləyicilər. Gündəlik verilişi efirdədir. CBC FM-in studiyasında Ramil Qasımlıdır. Mövzumuz Saha Expo 2022 sərgisidir. Mövzu ilə bağlı telefon xəttindəki müsahibimiz hərbi ekspert Ədalət Verdiyevdir. Ədalət müəllim, xoş eşitdik sizləri. Xoş gördük Ramil müəllim. Ədalət bəy, ilk öncə Saha Expo 2022 sərgisinin keçirilməsinin əsas məqsədi haqqında məlumat verməyinizi xahiş edirəm. Saha Expo 2022 sərgisi mütəmadi olaraq ölkə ərazisində keçirilir və bu aviasiya və kosmik texnologiya sahəsində kifayət qədər geniş reytingə malik olan beynəlxalq tədbirlərdən biridir. Bu dəfə keçirilən Saha Expo'da 57 ölkədən 250 xarici şirkət və 750'ye yaxın yerli Türkiye şirkətləri, o cümlədən də 24 universitet öz müdafiə sənayesində yeniliklərini və son məhsullarını təqdim etməyə artıq dünəndən təqdim edir. Bu sərgi bir mənalı olaraq artıq sənaye müdafiə texnologiyası baxımından dünyada bir məlum bir markaya çevirdik və kifayət qədər ciddi bir kentlərlə ziyarətçi sayını da artırmaqdadır. Ədalət bəy, Türkiyə Müdafiə Sənayesi İdarəsinin rəhbəri İsmail Dəmir bildirib ki, Türkiyənin nəyi varsa Azərbaycan da ona sahibdir. Bu fikri təfərrüatı ilə ətraflı necə şərh eləmək olar? Bu əslində iki dövlət bir millət konsepsiyasının həm də müdafiə sənayesində təşkil edilir. Başqa sözlə desək, bizim əlimizdə olan bütün imkanlar Türkiyəyə aiddir, Türkiyənin də əlində olan imkanlar bizə aiddir. Yəni istədiyimiz texnologiyanı Azərbaycan olaraq Türkiyədə, bu istər hərbi texnologiya, istər mülki, istər müdafiə sənayesi bizim üçün əl çatandır. Bu da Azərbaycanın həm regionda, həm də beynəlxalq aləmdə nüfuzunun artmasına gətirib çıxarır. Yəni Türkiyə istehsal elədiyini yalnız özü üçün deyil, həm də müttəfiqləri, amma ilk növbədə də Azərbaycan üçün nəzərdə tutur. Bizə zəruri olan istənilən Türkiyənin milli və yerli istehsal məhsulunu biz belə deyək, ilk operatoru olmaq imkanına malikik. Bu da bizim həm ehtimal olunan rəqiblərə qarşı, həm də regional nüfuzumuz baxımından çox vacibdir. Bildiyiniz kimi Barkan yerüstü döyüş robotunun alınması ilə bağlı ilkin razılıq əldə olunub. Baxı, bu robotlar müdafiə potensialımıza təsir haqqında nə deyə bilərsiniz? Ümumiyyətlə, hansı dərəcədə müsbət təsir edə bilər müdafiə potensialımıza? Bilirsiniz, Barkan 500 kilograma qədər kütləyə malik, avtonom idarə olunan və eyni zamanda məlumatları həm də PUA-lardan əldə edərək ona verilən komandaları yerinə yetirmək imkanına malikdir. Bu bir daha nəyi göstərir? Yəni, sadəcə yerüstü vasitəni operator deyil, havada uçan PUA da Barkanı idarə edə bilər. Bu yəni o deməkdir ki, PUA qədər Barkan uzaq bir məsafədə olsa belə, onun idarə etməsi PUA üzərindən mümkündür. Və yaxud da Barkanın PUA-lar kimi insana hansı hədəfə kilidlənməsi mümkündür. Necə ki, zərbə pualarını biz kilidləyirik, o konkret hədəfə gedir, özü gedir o hədəfə. Burada Barkanın da belə bir funksiyası var. Yəni, konkret insanı izləmə təhsilatı ala bilir. Barkan həm silah moduluna malikdir, həm də bir üzərində onun mina təmizləmədə və yaxud da paslanmamış tursatların təmizlənməsində istifadə oluna biləcək bir qol quraşdırıla bilir. Bu da çox mühəndir. Kifayət qədər Türkiyə üçün ciddi bir yenilik hesab oluna bilər. Bildiyimiz kimi istehsalçı Havilsan şirkətidir və bu şirkət hazırda Azərbaycan, Ukrayna, Pakistanla müqavilələri artıq imzalayır. Görünür ki, bu Barkanların Azərbaycanda sınaqları da yaxın günlərdə başlaya bilər.
Digər tərəfdən şirkətin məhsullarını həm Malajiyada danışıqlar var, İndoneziya ilə müqavilələr bağlanıb, bir neçə razılaşma bağlanıb, bir neçəsi də gözlənilir. Qətərlə, Omanla, Birləşmiş Ərəb Əmirlikləri və Havelsanın kifayət qədər ciddi müqavilələri mövcuddur və Havelsan bilirsiniz ki, müharibə başa çatdıqdan sonra Azərbaycanda da artıq nümayəndəliyinə açıb və yalnız bu Balkanlarla Havelsanın Azərbaycanla əməkdaşlığı kifayətlənmir. Burada dəniz vasitələrində idarə etmə modullarının dəyişdirilməsi və s. Sırf bunlar Azərbaycanda Havelsan fəaliyyətlərinin bir hissəsidir. Bəs bu robotların satış qiymətləri ilə bağlı sizdə hər hansı bir məlumat var mı ümumiyyətlə? Onlar hələ açıqlanmır, çünki bunlar silahlanmaya qəbul edilməyib, hələ sınaq mərhələsindədir. Amma düşünürəm ki, bu qiymət məsələsi Azərbaycan üçün heç də Türkiyənin yerli bazarı üçün olan qiymətdən fərqlənməyəcək. Bu, yəni güzəşli əsaslarla olacaq da belə deyək. Əlbəttə ki, əlbəttə. Türkiyə ilə bizim aramızda pul, para, vəsait, maliyyə bunlar ikinci və ya bəlkə də üçüncü dərəcəli məsələlərdir. Bəs bu sınaq müddəti nə qədər ola bilər maksimum? Bilirsiniz, bunu adətən qoşun sınaqları dedikdə bunları müxtəlif klimatik zonalarda, yəni soyuq, isti və yaxud da yay, qış rejimlərində istifadəsi nəzərdə tutulur, amma hesab edirəm ki, Azərbaycan bunu bu qədər uzun müddətə qoymaz. Bəlkə də yeni ilə qədər bu sınaqlar başa çatacaq. Bəs müasir siyasi müharibə tarixində hər hansı dövlətlər, ölkələr tərəfindən bu texnoloji robotlardan istifadə olunub ümumiyyətlə, yer üstü robotlardan? Bunun oxşar modeli necə? Bəli, var belə bir robotlar. Bunlar müxtəlif məqsədlərlə. Məsələn, mina təmizləmək üçün Azərbaycanın da yerli robotlarını biz gördük son keçirilən ADEX 2022 sərgisində. Xəstələrin daşınması, minaların daşınması, yüklərin daşınması, heyətin bir yerdən digər yerə çatdırılması, mina təmizləmə sahəsində robotlar mövcuddur. Onları biz ABŞ, əsasən İsrail və Rusiyada da görmüşük Uran robotlarını, onlar Suriyada da tətbiq olunublar. Amma hər bir halda bizim üçün önəmli olan Türkiyənin silahlarıdır. Türkiyənin bizə həm daha çatımlıdır, həm də burada yalnız biz belə deyək, bir xaldan danışmırıq. Burada həm də paralel olaraq qarşılıqlı və faydalı bir şərtlər çərçivəsində birgə istehsal prosesslərindən danışırıq. Bu daha önəmlidir, daha vacibdir. Çünki yerli kontingentin, yerli mühəndis kontingentin yetişdirilməsi üçün istehsal mütləqdir. Türkiyənin Müdafiə Sənayesi İdarəsinin arsenalında hansı ən müasir artilleriya vasitələri mövcuddur və bu texnikaların ölkəmizə satışı reallaşarsa, müdafiə qabiliyyətimizin artmasında əsas funksiyası nədən ibarət ola bilər? Biz əslində Türkiyənin bir neçə artilleriya, reaktiv yaylımatik sistemlərini daha əvvəl əldə etmişik və onlardan da həm vətən müharibəsində həm də daha əvvəl keçirilən təlimlərdən istifadə etmişik. Onların arasında məsələn qasırğalar, fırtına özü yeriyən artilleriya vasitələri və s. olub. Sonradan Azərbaycana da təqdim edilən 107 mm-lik reaktiv yaylım ateşi sistemləri də olur ki, bunların da sonradan Azərbaycan gecə istehsalını mənimsəyir. Bizim üçün Türkiyədə mövcud olan bütün reaktiv artilleri sistemləri vacibdir, amma əldə edə biləcəyimiz məsələsinə gəldikdə isə təbii ki, biz məsələn SOM raketlərini Türkiyənin ən müasir raketlərinə gəlsək, SOM raketləridir. Biz o SOM-ları artıq əldə etmişik və onları paradda da nümayiş etdirmişdik. Vətən müharibəsində olan istifadəsi barədə hələ ki əlimizdə faktlar yoxdur. Amma onların düşünürəm ki, inteqrasiyası artıq başa çatır. Bundan başqa
Müdafiye Nazirliği bilirsiniz, Sinan Külüş'e dolandı. Orada bu raket artıları sistemler, Mertas istihsalcısı susaklarından söz ettiler. Raket san şirketidir. Cenab-ı Prezident ADEX 2002'de nazir ise Türkiye'de Saha Expo'da sırf Rakistan standı önünde müeyyen kadar dayanıp maraklanıp vesaire. Biz orada mesela Çakır raketleriyle Azerbaycan'ın maraklandığını ihtimal edebiliriz. Çünkü buralarda artık malumatlar da bu arada gelir. Çakır raketlerinin Müdafiye Naziri daha yakından bir fotosu da yayınlanmıştı. Bu onu gösterir ki Azerbaycan bilirsiniz ki Akıncı Polarını elde etmek istiyor. Akıncı Polarının da elde olunanda onun susatlarını da biz tabii ki almalıyız. Bu susatlar arasında Çakır da nezarda tutulur. Akıncı da tetkik için. Çakır kifayet eder imkanlara malik ve 150-220 kilometre arasında bir ateş mesafesi. Onun hususiyetlerinden biridir. Bir olan halde Azerbaycan'ın da Çakır elde etmesi mümkün görünür. En azından orta perspektifte. Adalet Bey, işğaldan azad olunmuş ərazilərimizin minalardan təmizlənməsi, belə deyək, dövlətimizin həll etməli olduğu əsas vacib məsələlərdəndir və bugün bu əməliyyatları tez bir zamanda reallaşdırmaq üçün Türkiyə Müdafiə Sənayesi İdarəsinin arsenalında hansı müasir avadanlıqlar mövcuddur ki, yəni bizə satışda bizim üçün üstün sayıla bilər bu əməliyyatları icra eləmək üçün? Zəhmət olmasa sual təkrarlayayım, bir qırılma olmasın. İşğaldan azad olunmuş ərazilərimizin minalardan təmizlənməsi dövlətin həll etməli olduğu əsas vacib məsələlərdən sayılır. Bax, bugün bu əməliyyatları tez bir zamanda reallaşdırmaq üçün Azərbaycan Türkiyə Müdafiə Sənayesi İdarəsinin arsenalından hansı avadanlıqlar ala bilər yaxın gələcəkdə? Zaten Azərbaycan Türkiyədən artıq bu vasitələri əldə edib. Dediyiniz kimi bu minat, mexaniki mina təmizləmə maşınlarıdır və onlardan çox qısa bir müddətdə 20 ədəd Azərbaycana gətirildi. Bu texniki vasitələrin əslində istehsalını artırmaq və s. mümkündür. Gerçi istehsalımız da var bizim, həm də Azərbaycanın ADEX 2022-də təqdim etdiyi zirehli maşınlar içində mina təmizləmək üçün robotlardan söz edilmək təbii ki. Biz onu 3 versiyada yerci istehsalını, yerli versiyasını təqdim edib Azərbaycan şirkəti və artıq həmin maşınlar Qarabağda sınaqdan da keçirdi. Burada məsələ nədən ibarətdir? Məsələn, bütün Xorvatiya, Türkiyədə belə vasitələr var, istifadə etdiyimiz bajenalar Xorvatiyanda, minatlar da Türkiyə. Burada məsələ necədir? Əgər xarici ölkələrdə tank əleyhinə və piyadə əleyhinə minaları eyni maşın təmizləyirsə, məsələn, Azərbaycan onun daha belə deyək, müasir versiyasını təqdim edir. Yəni tank əleyhinə sahə üçün ayrı texnikadır, piyadə əleyhinə sahə üçün ayrı texnikadır. Və ərazidən də yaralıların və s. çıxarılması və yüklərin daşınması, o mina təmizləyən maşına texniki xidmətin göstərilməsi üçün də üçüncü bir modeli var, daha kiçik və daha ucuz bir versiyası. Yəni bunu artıq bizim yerli şirkətlər də artıq mənimsəyib. Söhbət burada mina təmizləməklə də sadə və rahat bir proses deyil, kifayət qədər uzun zaman alır. Təsəvvür edin ki, o geyimi yay aylarında 15 dəqiqədən uzun müddət insan üzərində saxlaya bilmir. Baxın, o qədər yəni istilik var, ağır çəkisi var, günün altı, yağış, qar, su deməndən alacaq. Digər tərəfdən isə sürprizlər məsələsi var. Bu sürprizlərin hər birini bir-bir yoxlanılmalıdır. Bəzən elə sahə var, məsələn, Ermənistanın bastırdığı bu minaların çoxsu yerli Ermənistan istisalı PMNY minalarıdır ki, onların da korpusu plastikdir və bu plastik korpuslara mina təmizləmə belə deyək, detektorları, sensorları reaksiya verir. Maşınlar təmizləyə bilər, təbii, amma mina axtaran sensor, detektor onu görməyəcək. Buna görə də hər bir nöqtə, hər bir ərazi şubla bir-bir təmizlənir və yaxud da sensor hər bir kiçik bir qəlpə qırıntısına belə reaksiya verir. Yenə də onu yoxlayıb, mina təmizləyən arxain olmalıdır ki, bəli, bu qəlpə idi. Ona görə də bu proses də zaman alır. İkincisi də ki,
mina axtaranın özünün də hazırlanması, sertifikat alması, təlimdən keçməsi, imtihanlarını verməsi, bunun özü də bir bəlli bir vaxt çəkən prosesdir. Ona görə bu proses müəyyən qədər rəng templərlə gedir. Həm də burada ən önəmli olan təhlükəsizlik məsələsidir. Yəni mina axtaranın özünün də təhlükəsizliyi təmin olunmalıdır. Tam istəyir ki, bu iş tez başa çatsın, amma elə ərazilər var ki, orada insan və ya texnika hərəkət eləməsi mümkün deyil. Amma orada da mina səhvidir. Təsəvvür edin. Aydın Dədalət bəy, təşəkkür edirik ətraflı məlumatınız üçün. Minnətdarıq sizə. Çox sağ olun, mən də. Sağ olun. Hörmətli dinləyicilər, biz ayrılan vaxt sona çatır və xatırlatmaq istəyirəm ki, bugünkü telefon xəttindəki müsahibimiz hərbi ekspert Ədalət Verdiyevidir. Sizsə bizdən ayrılmayın və bizi Facebook və YouTube sosial şəbəkələrindən abunə olub dinləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.